Həftənin birinci yarısının bizə maraqlı görünən mənzərəsinə bloqer, influencer demə, Google ilə birlikdə bu suallardan yola çıxaraq nəzər salacağıq. Fransa meydanının sirri yaxud niyə Rusiya Ermənistandakı aksiyaları olduğundan daha böyük göstərir? Erməni müxalifəti öz repertuarına hansı səbəbdən Zartnir Lao mahnısını salıb? Əgər paşinyan mitinqlərlə devrilməsə, hansı ssenarinin işə düşməsi gözləniləndi. Dısbağa döyüşü. Rusiyanın Ukraynada düşdüyü vəziyyət hansı yeni situasiyalar yarada bilər? Ermənistanda davam edən aksiyalar maraqlı şəkil alır. Bir tərəfdən bunlar həqiqətən də son ayların ən kütləvi mitinq yürüşləridir, amma digər tərəfdən Hələ ki, miqyas baxımından 2018-ci ildə keçirilən və Siarış Sadqisyanın devrilməsi ilə nəticələnən hərəkətlə müqayisə edilə bilməz. Bu isə eyni zamanda hər iki tərəf üçün paradoksal vəziyyət yaradıb. Hakimiyyət yönümlü media göstərir ki, baxın, mitinqlərin kütləviliyi aşağıdır, demək Paşinyanın hakimiyyətinə heç bir təhlükə yoxdur. Amma bu zaman sual çıxır. Niyə aşağıdır? Aşağıdır, lap yaxşı. Bizə nə lazımdır ki, Paşinyanın hakimiyyətdə qalması. Şəxsən mən onu dəstəkləyirəm. Nikol Vorçapet. Odası elədi, amma axı söhbət nə az nə çox Qarabağın taleyindən gedir. Əgər aksiyalarda çıxan azdsa, deməli Qarabağın taleyi Erməni cəmiyyəti üçün heç də iqtidadi yönlü medianın başqa vaxtlar təqdim etməyə çalışdığı kimi prinsipiylə əhəmiyyət daşımır. Beləcə həmin resurslar özləri özlərini təksib etmiş olurlar. Bunu gələcək üçün bir qırağa yazaq, vaxtı çatanda olaraq xatırladarıq. İkinci və ən maraqlı məsələ etirazçılarla xüsusilə Rusiya mediasının onların fəaliyyətini necə işıqlandırması ilə bağlıdır. Rusiya mediasına inansaq, az qala bütün Ermənistan ayağa qalxıb və Paşinyanın taleyi tükdən asıldı. Bu tezi əsaslandırmaq üçün rus mediyası özünə xas olan, bizim də yaxşı bildiyimiz metodlardan, gamebol istifadə edir. Məsələn, Fransa da keçirilmiş 1 may etirazlarını İrəvanda kimi qələmə veriblər. Оппозиция Армении сегодня утром вновь проводит масштабные акции протеста. Демонстранты требуют отставки премьер-министра Никола Пашиняна. Перекрывают центральные улицы Еревана. Onlara nə var? Bu gün səhər Makronu göstərib deyəcəklər ki, paşignant sakalını qırxıb ölkədən qaçıb. <laughs> Rus mediasından hər şey gözləməyolar. Amma insaf xətrinə demək lazımdır ki, təbliğatın əsas prinsipinə əməl ediblər. Yalanlarında nominal həqiqət payı da var. İravanda mitinqlər Fransa meydanında keçirilir. Russiya kanalıdır. <laughs> Fransa da keçirilmiş aksiyadan kadrları göstərib. Əgər bu texniki səhvdirsə, mən onun necə baş verdiyini təsəvvür eləyirəm. Rejissor İrəvandakı Fransa meydanını nəzərdə tutaraq montajçıya deyib ki, "Bura Fransadakı aksiyadan kadrlardır." O da Fransadakı aksiyadan kadrları vurub. Yaxşı zarafatdır, amma zarafatsız. İrəvanda Fransa meydanı nə əcəb? Olmayan Miss qrupunun şərəfinə adını belə qoyublar. Taleyin İrəli nəsnə bax ki, keçmiş Minsk qrupunun bir üzvünün dəstək verdiyi aksiyalar digərinin adını daşıyan meydanda keçirilir. Təklif edirəm bu meydanla bir az yaxından tanış olaq, çünki etirazların əsas məkanı kimi məhz oranın seçilməsi təsadüfi deyil və hər şey bir-biri ilə əlaqəlidir. Fransa meydanı İrəvanda Opera və Balet Teatrı ilə Kaskad kompleksinin arasında yerləşir. Şəhərin ən vacib nəqliyyat arteriyalarıdır. O cümlədən Mesrop Mashtots, Sayatnova və Marshal Baghramyan prospektləri burada kəsişirlər. Ona görə də Fransa meydanını bağlayanda bütün şəhərdə nəqliyyatın işində problem yaranır. Bu isə, yəni yolu bağlamaq son illərdə Ermənistanda etirazçıların əsas taktikasıdır. 2006-cı ildə açılan meydanın mərkəzində Fransanın məşhur rəssamı Jules Bastien Lepage-ın heykəli var. Auguste Rodin-in əsəri olan bu heykəli Ermənistana 2011-ci ildə Fransanın o vaxtki prezidenti Nicolas Sarkozy bağışlayıb. Jules Bastien Lepage 19-cu əsrin sonlarında yalandan haiku salaraq dünyanın diqqətini guya Osmanlıda Ermənlərə qarşı qırğınlara cəlb etməyə çalışan fransız zialılarından idi. Onun heykəlinin ətrafında toplaşmaqla erməni müxalifəti dolayısı ilə həm də diqqəti türklərin düşmən olmasına yönəltmək istəyir. Türkiyə ilə təmasların sıxlaşdığı ərəfədə erməni müxalifəti burada toplaşır və Zartnir Lao mahnısını oxuyur. Türkün məsəli hansı Lao? Zartnir Lao, yəni oyan oğlum. Bu 19-cu əsrin sonlarında yazılmış və türklərlə mübarizəyə çağıran mahnıdır. Mahnının məzmunu belədir ki, bir erməni ana öz oğluna çaldığı laylasında türklərlə mübarizə aparmağın vacibliyindən danışır və Arabo adlı erməni qaçağın türklərlə necə döyüşüb sonda qorbaqot gör edilməsindən söz açır. Laylaya baxdı. Hər notuna Türkən ifrat topturulmuş bu mahnı Ermənilərdə müqavimətin simvolu hesab olunurdu. Mahnıdakı vaqeənin Muş vilayətində baş verdiyini nəzərə alsaq, onun mətnində həm də Türkiyəyə ərazi iddiası da var. Manyakdılar bu əz yerində, amma indi guya bu lao zərntir eləsə, yəni oyansa nə olacaq, oyanmasa nə olacaq? Oyansa ideyaya görə Paşinyanı devirəcək oyanmasa isə Rusiyanın Ermənistanda hakimiyyəti dəyişmək niyyətinin ciddiliyindən asılı olaraq proqnozlaşdırılması çətin hadisələr baş verə bilər. İrəvanda aksiyaların Nikol Paşinyanı devirmək üçün yetərli olmayacaq qədər zəif alınması hadisələrin sonrakı inkişafı ilə bağlı riskləri artırdı. Çünki açıq-aşkar görünür ki, prosesin arxasında Rusiya durub və Onun niyyətinin ciddili dərəcəsindən asılı olaraq çox şeylər baş verə bilər. Hələ ki, Rusiya idarət digə bütün siyasi, ictimai qüvvələri prosesə qoşmaqla məşğuldur. Amma yaxın tarix göstərir ki, İrəvan qərb in vasitəçiliyi ilə Azərbaycanla anlaşmaya yaxınlaşanda Rusiya onun qarşısını kəsmək üçün son dərəcə aqressiv və qanlı metodlara da əl ata bilər. Məsələn 1999-cu ildə ATƏT-in İstanbul sammiti ərəfəsində Ermənistanda parlamentdə törədilən terror aktını yada salaq. İstisna deyil ki, əgər Rusiyanın Paşinyanı devirmək niyyəti ciddiləşərsə, aksiyalarından sonra təxribatlar mərhələsi başlasın. Artıq indidən aksiyalarda yersiz aqressiya hallarının və təxribat cəhdlərinin olması müşahidə edilir. Müxalifətin daha radikal siyasi olan Daşnaqstunun rəhbərlərindən biri parlamentin vice spikeri İshxan Saqatelyan açıq şəkildə bildirdi ki, onlar hökumət binalarını tutacaqlar. Bu baxımdan Qaraqabğdan İrəvana gələn yolda saxlanılan bir maşında Erməni polisinin 2 ədəd Kalaşnikov əl pulenyotu tapması maraqlı detallıdır. Güman ki, bu terror aktına hazırlıq yox, onun törədilə biləcəyinə dair eyyamdır, çünki Əgər hazırlıq olsaydı, 2 ədəd polimotu Erməni polisinin gözündən yayındırıb İrəvana çatdırmaq heç bir xüsusi xidmət üçün problem deyil. Başqa bir variant da var. Bir xüsusi xidmətin planının qabağını o biri alıb. Bəli, bu da var. Əgər ehtimal etsək ki, Rusiya mitinqlərlə istədiyinə nail ola bilməyəndən sonra təxribatlar mərhələsində keçiləcək. Onda Ermənistanın xüsusi xidmətlərin gizli müharibə meydanına çevrilməsi labütdür. Amerikanın personalın sayı baxımından dünyadakı ən böyük səfirliklərindən biri Ermənistandadır. Belə balaca bir ölkə üçün belə böyük səfirlik ilk baxışdan məntiqsiz görünə bilər, amma başa düşmək çətin deyil ki, ordakı əməkdaşların çoxu diplomat əbasına bilinmiş kəşfiyyatçılardı. Və əgər Rusiya kəşfiyyəti Paşinyanı təxribatlar vasitəsilə hakimiyyətdən uzaqlaşdırmağa çalışsa, Amerikalı həmkarlarına qarşı oynamalı olacaqlar. Bu zaman nəzərə almaq lazımdır ki, əgər Ukrayna müharibəsi Amerika kəşfiyyətinin triunfu idisə, Rus kəşfiyyətinin əksinə biabətçiliyi idi. Rusiya niyə belədirəşir ki, Paşiki yıxmaq üçün yazığa nə verib ala bilmir? Vorçapetin Moskvaya Putin'in huzuruna çağırılması, Brüksel prosesinin səngiməsi və Rusiyanın rolunun artması ilə müşayyət olunmalı idi, nəzərə alaraq. Amma tam əksini gördük. May ayında Azərbaycan prezidentinin köməkçisi, prezident administrasiyasının xarici siyasət məsələləri şöbəsinin müdiri Hikmət Hacıyev Avropa İttifaqının Cənubi Qafqaz üzrə xüsusi nümayəndəsi Toyvo Klarin ev sahibiliyi ilə Ermənistanın təhlükəsizlik şurasının katibi Armen Qriqaryanla görüşdü. Onların birinci görüşü martın 30-da baş tutmuşdu. Yəni proses öz axarı ilə davam edir. Bir gün sonra Viyana-da Türkiyə ilə Ermənistanın təmsilçiləri Sərdar Kılıç və Ruben Rubinyan bir araya gəldilər. Hər iki görüşün məzmunu geniş mənada götləndə normallaşmadır. Açıq-aydın görünür ki, Qərb Eyni vaxtda Ermənistanın həm Azərbaycanın, həm də Türkiyə ilə münasibətlərinin normallaşmasına nail olmağı yolu ilə onu Rusiyanın təsirindən çəkib çıxartmağa çalışıb. Eyni zamanda Ermənistanın xarici işlər naziri Ararat Mirzayan Amerika Birləşmiş Ştatlarında Dövlət Katibi Antony Blinkenlə görüşdü. Görüşdə mövzulardan biri Azərbaycanla sərhədlərin müəyyənləşdirilməsi və sülh müqaviləsinin imzalanması olub. Digər mövzu yenə də Türkiyə ilə münasibətlərin normallaşmasıdır. Göründüyü kimi, Qərb'in bu iki xətti paralel aparması çox vacib detallıdır. Rusiya isə həmin vaxt Ermənistan müxalifətinə Türklərin düşmən olduğunu xatırladan Zartnir Lao, Oyan oğlum mahnısını oxdururdu. Mədadıldı ki, Meyzoyanla Blinken Ermənistanla Amerika Birləşmiş Ştatları arasında dinc atom energetikası sahəsində əməkdaşlıq haqqında memorandumda imzalayıblar. Eyni şeyi Paşinyan Putinlə imzalamağınışdı, imzalamışdı. Bir dənə <laughs> düzəməli işləməyən atom elektrik stansiyası olan Ermənistan onunla bağlı həm Rusiya, həm də Amerika Birləşmiş Ştatları ilə nə əməkdaşlıq eləyəcək? Bu başlı çox maraqlıdır. Düzdür, bu arada mayın 13-də Azərbaycan və Ermənistanın xarici işlər nazirləri Ceyhun Bayramovla Ararat Mezayan düşənbədə Rusiyalı həmkarları Sergey Lavrovun vasitəçiliyi ilə də görüşəcəklər. Amma açıqca hiss olunur ki, paralel gedən iki proses bir-birini tamamlamaqdan daha çox bir-birinə alternativdir. Məqsədlər də fərqlidir. Qərb nizamlamanın öz çətirinin altında getməsi ilə Ermənistanın Rusiyanın təsirindən uzaqlaşmasına çalışsa, Moskva əksinə elə nizamlamayacaqdır ki, Ermənistan onun orbitindən çıxa bilməsin. Belə vəziyyətdə Ermənistan üzdə özünün Rusiyanın sadiq tərəfdarəsi olaraq qaldığını bağırara-bağır bəyan etməklə paralel olaraq Qərbin oyun qaydalarını qəbul etməkdədir. Görünür, Rusiyanın Ukrayna-da üzləşdiyi vəziyyət artıq Ermənistan-a üç pəhləvan haqqındakı məşhur lətifəni xatırladır. Danış o lətifəni, amma bax, 18+ söhbəti olmasın ha. <laughs> Əslində var, amma mümkün qədər mədəni şəkildə danışmağa çalışacağam. Günlərin birində qədim Rusiyada üfüqi toz duman basır, anlaşılmaz səs küy eşidilir. Ruslar yığışıb üç əfsanəvi pahlavanlarından birinə İliyə Murametsə deyirlər ki, get bax gör nə məsələdir. İliyə atını səyirdib gedir, yarım saatdan sonra qayıdır, düşür, başını əllərinin arasına alıb susur. Bütün suallara isə belə cavab verir ki, məna olmayın, fikirləşmək lazımdır. Görürlər bundan düzəməlli cavab çıxmayacaq. İkinci pahlavana Dabrinyya Nikiticə deyirlər ki, sən get bax gör nə baş verir. Tapdını atını çapıb gedir, 20 dəqiqədən sonra qayıdır, düşür başını əllərinin arasına alıb xususu. Deyirlər ki, kişi, nə oldu baxı, orada nə baş verir? Cavab verir ki, sakit durun, məsələ ciddidir, fikirləşmək lazımdır. Ümid qalır Alyoşa Papovitsə. O da atını çapıb gedir, 10 dəqiqədən sonra qayıdır, atdan yerə tullanır, heç kimə cavab vermədən başlayır əşyaları toplamağa. Axırda bir nəfər qayıdır ki, Heç olmasa sən də nəsə danış. O birləv kimi də ki, fikirləşmək lazımdır. E, yox, Alyoşa cavab verir. Daha fikirləşməkdən keçib indi adadan çıxmaq lazımdır. Toshianın Ukrayna da apardığı müharibə hazırda həmin Lətifədəki fikirləşmək lazımdır mərhələsindədir, amma tezliklə aradan çıxmaq lazımdır mərhələsinə də keçə bilər. Hazırkı vəziyyət xeyli suallar doğurur ki, onlara cavabların olmaması çaşqınlığa və qeyri-müəyyənliyə gətirib çıxardı. Artıq 70 gündür Rusiya hər gün məhv etdiyi Ukrayna texnikalarının siyahısını açıqlayır, amma hara qədər Ukraynaya bir ucdan hərbi yardım gəlirsə, bunun sonu yoxdur axı? Vur, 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 nə qədər? Ukraynaya gələn hərbi yardımın qarşısını almaq üçün isə belə görünür ki, Rusiyanın əlində heç bir təsir vasitəsi qalmayıb. Nota verdi, NATO saymadı. Nota ilə NATO-nu dayandırmaq olmadı. Hazırda Rusiya istəsə də müharibəni sonlandıra bilməz, çünki Ukrayna sülh arzusu deyil. Yəni prosesi daha Moskva idarə etmir. Kiyevin danışıqlara getməsi üçün Moskvanın əlində çox ciddi bir kart olmalıdı. Xəritəyə baxsaq, bu Nikolayev şəhərini tutub oradan Dnestriyaya çıxmaqla Ukraynanı tamamilə Qara dənizdən təcrid etmək ola bilər. Donestviyanın ətrafında baş verən təxribatların, terror cəhdlərinin bir ucu da elə bununla bağlıdır. Məsələn, dünən güya Ukrayna tərəfindən göndərilən patlayıcı ilə yüklənmiş dron zərərsizləşdirilib. İndiki tsitbağa döyüşü ilə Rusiya bunu bacarar ki, Rusiyanın Donestviyana çıxması və Ukraynanı Qara dənizdən təcrid etməsi mümkündür, amma indiki şəkildə bu ən təzi ilin sonuna qədər, bəlkə də daha çox çəkə bilər. Belə anlaşılır ki, Qərbə lazım olanda məsbudur. Ukraynaya hücum yox, ancaq müdafiə silahları verməklə müharibənin maksimum uzanmasına nail olmaq. Artıq Qərbin ayrı-ayrı strateqləri bu fikri heç gizlətmirlər də. Bu oyunun sonrasını proqnozlaşdırmaq mümkün deyil. Müharibə uzandıqca ortaya gözlənilməz amillər və gedişlər çıxır. Məsələn, İsrailin qəfildən Rusiya ilə münasibətlərinin kəskinləşməsi kimi. Rusiyanın xarici işlər naziri Sergey Lavrov İtaliyanın Mediaset kanalına müsahibəsində Ukrayna prezidenti Vladimir Zelenskinin de-nasifikasiya mənası söhbətli, çünki mən özüm yəhudiyam sözlərini şərh edərkən bildirdi ki, buna məsələyə daxil yoxdur, çünki Hitlerin də yəhudi qanı olub. Bundan sonra İsrail ilə Rusiya arasında diplomatik münasibətlər əməlli başlı kəskinləşdi. İsrail Rusiyanın üzr istəməsin, tələb etsə də Moskva növbəti dəfə haqlı olduğunu deyərək bəzi yəhudilərin nasistlərlə əməkdaşlığı faktlarını xatırlatdı. Halbuki indiyə qədər bu məsələdə Rusiya ilə İsrailin arasında heç vaxt heç bir gərginlik olmamışdı. Müharibə uzandıqca bu cür halların çoxalması yaxud çoxaldırılması qaçılmazdır. Başqa münasibətlər də kodlana və onlardan da uyğun nəticələr çıxa bilər. Bax ona görə deyirik ki sonu proqnozlaşdırmaq mümkün deyil. Gözləmək, yarana biləcək vəziyyətlərlə bağlı öz planlarını hazırlamaq və həmişə möhkəm olmaq lazımdır. Möhkəm olun.